Salam, karbon turşuları 101-ci suala baxaq. 0,4 mol sirke anhidridi almaq üçün neçə qram etan turşusu lazımdır? Əvvəlcə etan turşumuzu yazaq. CH deməli 3COHOH ikincisini də yazırıq, 2 mol. 2 qat qraftdan aşağıya yazaq ki, burdan hidrogenlə OH-ı çıxara bilək. Alınacaq, su çıxacaq burdan və alınacaq anhidrid. Sirkə anhidridi. Və burada oksigen ortada. Və 0.4 mol sirkə anhidridi almaq üçün sirkə anhidridin üzərinə yazırıq. Neçə qram etan turşusu lazımdır? Amma biz bilirik ki 0.4 0.4 80%-dir. %100-a nə qədərdir? Çünki biz %100-lə getməliyik. E, belə deyək, sirke turşusu nə qədər sərf olunub, onu tapmaq üçün x bərabərdir e, 80 100 vur 0.4. Bununla bu getdi. 40-ı 8-ə böləndə 5 eləyir. Deməli 5 mol. Daha doğrusu 4-ü 8-ə 0.5 mol. 0.5 mol deməli 0.5 mol x sirкә turşusu 1 mol isə 2 mol 2 mol deyəndə 2 * 60 qram istəyir bizdən 60 x = 0.5 * 2 * 60 eləyir elə 60 qram A variantı 102-ci suala baxaq. Asetaldehid və propil spirtindən ibarət qarışığın 10 qramına Gümüş bir oksidin amoniakda, amoniaklı suda məhllu ilə təsir etdikdə 6 qram sirкә turşusu alınır. Biz bilirik ki, gümüş bir oksid spirtlərlə reaksiya daxil olmur. Onda asetaldehid budur. Propil spirti isə C3H7OH-dur. İmmumli <coughs> də 10 qramdır. Deməli biz asetaldehidlə reaksiyanı yazacağıq. CH3COOH + gümüş bioksid alınacaq CH3COOH + 2 dənə gümüş. Və burada baxırıq ki, 6 qram sirкә turşu alınıb. Ona görə asetaldehit tabağı x 60-a isə 44. X bərabərdir 4.4. Deməli 10 qramın 4.4 asetaldehiddir. 5.6-sı isə propil spirtidir, C3H7OH-dır. İndi isə propil spirtinin kütlə payı biz propilin qramını bölürük ümumi qrama, vururuq 100-ə, eləyəcə 56 faiz B variantı. 100-cü suala baxaq. Natrium asetat dedikdə CH3COONa nəzərdə tutulur. Üçün hansı ifadələr doğrudur? Turş duzdur, sərfdir, normal duzdur. Çünki hidrogeninin hamısı sərf olunub, oksigenə birləşən. Ümumiyyətlə, əgər turşduzun olub-olmaması bilmək istəyirsinizsə, hidrogenə oksigenə birləşən hidrogen hamsəvəz olunmalıdır. Bax bu oksigenə birləşmir axı. Bu onun turşuluğunu göstərmir. Yəni bu hidrogen, bax bu hidrogen Onun turşuluğunu göstərmir. Ona görə normal duzdur. Bu səhvdir. Suda məhlulu qələvi mühit verir. Qüvvətli əsas, zəif turşudursa, bəli, əsasın mühitin verir. Qələvin mühit verir. Natrium hidroksidlə qızdırıldıqda metan alınır. Baxaq, CH3COO natrium / natrium hidroksid alınır metan və natrium 2CO3. Bu da düzgündür cavab olacaq 2 3 C variantı. 104-cü sual natrium formiat HCOON natrium gümüş güzgü reaksiyasına daxil olur. Daxil olur çünki aldehid qrupu var. Baxın aldehid qrupu var. Turş düzdür, səftdir. Natrium hidroksidlə karbon monoksidin qarşılıqlı təsirindən alınır. Natrium hidroksid üstə gəl CO alınacaq HCOON natrium düzdür bu. Yəni canlı turşu deyilmi? Duz əmələ gətirməyən e, oksiddir ki, əsaslan reaksiya girir. E, deməli, yəni qələvi ilə reaksiya girir, duz əmələ gətirir. Yəni bu istisnadır. Qalan bütün duz əmələ gətirməyən oksidlər heç bir duz əmələ gətirmir. Bir dənə CO-dan başqa. Doğrunu istəyir bizdən cavab olacaq 1, 3 B variantı. 105-ci sualda 10 9,2 qram etil spirtindən alınmış sirкә turşusu yazıram C2H5OH-dan birbaşa yazıram CH3COOH 9.2 qram etil spirtlə alınmış sirкә turşusu 188 ml suda həll olmuşdur. Bunu qoyuruq bir qırağa, bu lazım olacaq bizə. Və 9.2-yə görə tapırıq ki, sirкә turşusu nə qədərdir? X-dır, qramı nə qədərdir? 46-ya isə 60. <coughs> X bərabərdir 46 9.2 vur 60. Bununla bu getdi, burada qaldı 0.2 eləyəcək 12 qram. Deməli, su 188-dir. Sirkə turşusu 12 qramdır. Ümumilikdə eləyəcək 200 qram. Kütlə faйын da tapmaq üçün nəyin kütlə faйын tapırıqsa, onu bölürük ümumi kütliyə, yəni məhlula, vururuq 100-ə, eləyəcək 6 faiz. E variantı. 106-cı suala baxaq. 0,5 mol butanın katalitik oksidləşməsindən C4H 10 katalitik oksidləşməsindən alınacaq CH3COOH 2 dənə. 0,5-ə tapırıq ki, nə qədər sirкә turşusu var. 1 mola 2 * 60 x = 0,1 * 5 * 2 * 60 bu 0,1 edir e, vuranda 60-a 6 qram 144 sudu e, sirke turşumuz 6 qramdır eliyəcək 150 onda e, kütlə faizini tapmaq istəyirsə 6/150 * 100 4 faiz edir D variantı 107-ci suala baxaq. 14,8 qram bir əsaslı doymuş karbon turşusunun artıq miqdarda götürülmüş natrium hidrokarbonat ilə reaksiyasından 4,48 litr karbon dioksid alınmışsa, yazaq bir əsaslı doymuş karbon turşusunun CnH2n+1COOH-un üzərinə natrium hidrokarbonat gəlirik alınacaq CNH2K+1COONatrium + H2O + karbon qazı. Və burada baxırıq ki, 14.8 qram bir əsaslı doymuş karbon turşusunu artıq miqdarda götürülmüş natrium hidrokarbonat ilə bu qədər karbon qazı yazırıq. 14.8-ə 4.48, 14n+46-ya isə 22.4 Burda bununla bu gedir, burda qalıq 0.2. Yəni e, ki 148-i bölürük 2-yə. 74. 14n + 46 = 74-ə. 14n = 28. n də bərabərdir 2. Deməli bax bu n-in yerinə 2 qoyuruq. C2H5COOH. Yəni A variantı olacaq. 108-ci sualda da yenə eyni ilə sadə reaksiya fərqi var. Bir asitli karbon turşusu CnH2n+1COOH üstəgəl natrium. A elə reaksiya yenidir. Hidrokarbonat alınacaq CnH2n+1CONa natrium karbon qazı suyu yazmıram. Deməli 15-ə 5.6-dır. 14n + 46-ya hissə 22.4. Bununla bu getdi, burada qaldı. 4. 4. 15-i də 4-ə vuranda 60 eləyir. 14n + 46 = 60. 14n = 14. n də bərabərdir 1. Deməli bu C1 yəssaq n-in yerinə CH3COOH, yəni etan turşusu olacaq. D variantı. 109-cu suala baxaq. Glukozanın spirtə qızdırmasından alınmış etil spirtinin katalitik oksidləşməsindən C6H C6H12O6 e, qızdırmasından alınır C2H5OH və karbon qazı. 2 mol, 2 mol. Və 3 mol glukozanın qızdırmasından baxaq görək neçə mol etil spirti alınır? 1 molada 2 moldu. X bərabərdir 6 mol. Tapdıq ki, bizim sirкә turşumu, yəni evdə adırsız etil spirtimiz 6 moldur. Onda etil spirtindən alınır CH3COOH. 6 mola neçə qram X qramdır? 1 mola isə 6 60 qramdır. X də bərabərdir eləyəcək 360 qram E variantı. 110-cu suala baxaq. Sirkə və qarışıq turşuları üçün sirкә turşusu CH3COOH, qarışıq turşusu HCOOH. Gümüş güzgü reaksiyasına daxil olur. Qarışıq turşusu daxil olur, amma sirкә turşusu yox. Bu ümumi deyil. Doymuş bir əsaslı karbon turşulardır. Bəli, bu ümumdür. NaOH ilə reaksiya daxil olurlar. Bu da ümumdür. E, yəni hidrogenin yerinə natrium gəlir. E, belə deyək, na natrium formiat natrium natrium asetat alınır. Cavab olacaq 2, 3 B variantı. 111-ci suala baxaq. Qarışıq turşusunu sirke turşusundan fərqləndirən nədir? Qarışıq turşusu HCOOH-dur. Sirke turşusu CH3COOH-dur. Suda yaxşı həll olması, hər ikisi də yaxşı həll olur. Disosiasiya dərəcəsi Molekul çütləsi artdıqca turşuluq xassəsi azaldığına görə dissosiasiya də dərəcəsi də avtomatik fərqlənəcək. Yəni ikinci fərqlənəcək. Üçüncü gümüş qızqır reaksiyasının daxil olması, qarışıq turşusu daxil olur çünki aldehid qrupu var, amma e, deməli çirkə turşusu daxil olunur. Bu da fərqlənir. Cavab olacaq 2, 3, E variantı. 112-ci suala baxaq. Hansı maddələrin hidratlaşmasından alınan birləşmə mis hidroksidlə reaksiya daxil olur? Bunu hidratlaşdıraq alınacaq propanol 2. Və reaksiya daxil olmur. Sonra bunu hidratlaşdıraq, alınacaq etilen glikol. Bu reaksiya daxil olur, çünki çoxatomlu spirtləri mis(II) hidroksid ilə təyin edirlər. Sonra burada hidratlaşmasından alınır 2 mol CH3COOH. Burada da mis(II) hidroksidlə reaksiya daxil olur, amma dəyişmə reaksiyasına alınır CH3COO2 C2H3 + H2O. Yəni bununla da reaksiya daxil olur. Cavab olacaq 2, 3 E variantı. 113-cü suala baxaq. Molekulda karbon atomlarının sayı eynidirsə onda yaza bilərik buna, bunun eninə yaza bilə. Məsələn, tutaq ki, 3 3 götürək. 3 3 3 Onda n olacaq burada e, C2H5COH CHO. Burada olacaq C2H5COOH. Burada amma n elə 3 olacaq CH7OH. X, Y və Z maddələrinin molekullarında atomların sayının artma sırası. Burada olacaq e, 2 5 7 8 9 10 dənə. Burada olacaq 2 7 8 29 10 11 dənə. Burda olacaq 12 dənə. Onda elə artma sırası x artma sırasıdır. X, Y və Z. Cavab olacaq E variantı. 114-cü sualda yenə eyni ilə özünüz edərsiniz. 115-ci sualda da baxırıq ki, Z-nin üzərinə mis hidroksid gəliblər, karbon qazı alıb. Bu qarışıq turşusudur. Biz bilirik ki, qarışqa turşusu yeganə qarışqa turşusudur ki, oksidləşdirdik oksidləşdirdikdə karbon qazı və su alınır, bir də mis 2 oksid çıxır. Deməli Z nədir? Qarışqa turşusu. Qarışqa turşusuna natrium gələndə HCO natrium alınır, yəni fornatrium for formiat və X isə olacaq qarışqa aldehididir. Qarışqa aldehididir. X qarışqa aldehididir. Burda yenə də y y olacaq. Yenə bax bu doğrudan da HCO Na natrium üstünə gələndə H2SO4 alınacaq qarışqa turşusu. Cavab olacaq D variantı. 116-da da baxaq. Burda da yenə Z qarışqa turşusudur. Və üstünə kalium gələndə HCOK alınır. XHCO kaliumdur və X Burda da e, olacaq X yenə HCO o o kaliumdur. Sülfat turşusu gəldikdə birbaşa da qarışqa turşusu verir. Y isə qarışqa aldehididir. Ki oksidləşəndə qarışqa turşusu verir. Y cavab olacaq A variantı. 117-ci suala baxaq. Alken, alken doymuş bir asitli karbon turşusu. Molekulda karbon atomlarının sayı A, B, C. Deyir ki, A, B və C-nin hansı minimal qiymətlərində maddələr siniflər arası izomerlik əmələ gətirir. Biz bilirik ki, alkenlərin siniflər arası izomeri sikloalkanlardır. Və sikloalkanlar 3 karbondan başladığına görə, alken də 3 karbonlu, yəni propen C3H 6 sikloalkanla e, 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 siniflər arası izomer olacaq. Deməli, karbonun sayı A olacaq 3. Alkin isə, e, deməli, alkin isə alkadienlərlə, alkadienlərlə siniflər arası izomerdir. Alkadienlərin də ilk nümayəndəsi başlayır 3 karbondan. Deməli, e, alkin də 3 karbondan başlayacaq. 3 karbonun deməli sinflər arası izomeri olacaq, bu da 3 olacaq. Keçdik doymuş bir asaızlı karbon turşularına. Deməli doymuş bir asaızlı karbon turşuları, karbon turşuları olacaq, deməli mürəkkəb efirlər. Mürəkkəb efirlər də deməli 2 karbondan olur. Yəni COOCH3 sirkə turşusu sinflər arası izomeridləri, yəni sirkə turşusu ilə Ə, metil formiat siniflər arası izomerdir. Bu da 2 olacaq. E variantı 3 3 2. 118-də də yenə eyni ilə ABC hansı minimal qiymətlərində sikloalkanlar 3-dən başlayır və sikloalkanlarla siniflər arası izomer olacaq alkenlər. Onda alkenlər də C3H6-dan propendən başlayacaq. Siklopropan propenlə siniflər arası izomerdir. 3 3 3 Alkadien də 3-dən başlayır, ilk nümayəndə, amma alkin-dən başlamağa baxmayaraq, 3 karbonlu siniflər arası izomerdir. Onda olacaq bu da 3. Keçdik doyunmuş birasaslı karbon turşuları. Biz bilirik ki, mürəkkəb efirlərlə siniflər arası izomerdir. Ən kiçik mürəkkəb efirdə metil format olacaq. Yəni bu sirкә turşusu ilə siniflər arası izomerdir. Bu da 2 olacaq. Cavab olacaq A variantı. 119-cu sualda doymuş bir asaslı karbon turşularında oksigenin kütlə payı ilə yazırıq CnH2n+O2 yazaq. Kütlə payının karbon atomlarının sayından asılığı. Karbon atomlarının sayı artdıqca kütlə payı azalacaq. Niyə? Çünki ümumi kütlə artır, amma ə, oksigen sabit qalır. Belə olacaq. Məsələn, HCOOH, CH3COOH, C2H5COOH fikr verin. Oksigenlər dəyişmir. Amma kütlə artır. Deməli kütlə payı azalacaq. Cavab olacaq E variantı. 120-ci sual. X Y gümüş gözq reaksiyası verməsi. Qaz halındadır və gümüş gözq reaksiyası verir. Bu olacaq qarışqa aldehididir. Y də bərk haldadır, gümüş gözq reaksiyası verir. Bu da olacaq natrium formiat. Yəni cavab olacaq D variantı. 121 Bərk haldadatsa gümüş gözqü reaksiyası verirsə natrium formiatdır. Maye haldadatsa biz götürməyəcəyik, e, deməli qarışıq qaldı. Hidrin götürəcəyi qarışıq turşusunca olacaq A variantı. 122-ci sual. Doymuş bir asitli karbon turşusu CnH2nO2-dir. Yəni M14n + 32-dir. Amma alken isə CnH2n-2-dir. 14m e - 2 mən m ilə e, ifadə eləsəm 32 bax bunu mən 14m e - 2-yə necə gətirə bilərəm minus -34 yazsam olar 14m e - 2 olacaq deməli bu m nə olaracaq 14 e + 32 m ilə ifadə eləyəcək m - 34 e variantı 123-cü suala baxaq. Burada da 14n - 2-dir. Burada isə 14n^32-dir. Və bunu 14n - 2 ilə şərh eləsəm m-i, burada da x-ın 14n - 2 yazsam, bunu m ilə ifadə eləsəm, mən 14n - 2-ni bax buna gətirməliyəm. Buna gətirmək üçün isə, deməli, üstə gələcəm, üstə gələcəm 34 34 olacaq M üstəgəl 34. Yəni A variantı. 124-də fikir verin. R radikalı olsa da, olar, olmasa da olar. Bu aldehid qrupudur. Deməli maddə aldehiddir. Və aldehidin üzərinə nə gələndə spirt alınır? Əlbəttə ki, hidrogen gələndə spirt alınır. Və hidrogen gəlir, üstünə də y gəlirik alınır. Deməli bu R radikalı yox, başqa R radikallı spirt gəlirik. Yəni ROH gəlirik. Ki alınsın sadə efir, hidrogen burada OH burdan hidrogen çıxsa alınacaq R bu, bu birləşmə OR, yəni sadə efir, bir də su çıxacaq. Cavab olacaq E variantı. 125-ci sualda yenə eyni ilə aha burada spirtə çevirmək üçün XH2-dir sonra üzərinə y gələndə, aha, burada artıq r e, deməli spirtdir. Bax, mürəkkəb эфиrəmələ gəlib. R hissə bax bu hissədir. Daha doğrusu bu hissədir. Onda bu nədir? Turşu hissədir. Onda turşu hissədirsə y olacaq RCOOH, yəni karbon turşusu. Cavab olacaq D variantı. 126-cı suala baxaq. Əvvəlcə maddələri yazaq. Metan, metan turşusu, Metan HCOOH, etan turşusu CH3COOH, akril turşusu doymamışdır CH2=CHCOOH. Hidrogen ilə əvəz etmə mübadilə mis(II) hidroksidi ilə. Və baxırıq. Görək hansında plusdur, hansında minustur. Və metan turşusu hidrogen ilə reaksiyaya daxil olan ancaq akrildir. Əvəz etmə reaksiyasına daxil olan üçü də daxil olur. Məsələn natriumla reaksiya daxil olub hidrogeni əvəz eləyir. Mübadilə reaksiyasına daxil olur. Ə, əsaslarla, qələvilərlə reaksiya daxil olurlar. Amma mis hidroksid ilə ancaq metan turşusu reaksiyaya daxil olur. Bunlar reaksiya daxil olmur. Fikir verin, 3 dənə plus, 1 dənə minus eləyəcək akril turşusu. Bir, bir dənə minus 1 əvvəldə 1 axırda minus eləyəcək etan z etandır. O bir də metandır. Cavab olacaq C variantı. 127-nin də elə şifahi eləyə, hidrogenlə reaksiya daxil olan ancaq akril turşusudur və metakril də ola bilər. O da doymamışdır. Sonra əvəz etmə reaksiyasına hamısı daxil olur, amma baxın z Deməli, oksidləşmə ə, reaksiyasına daxil olur. Gümüş bir oksidlə bu olacaq metan turşusu və, və ya xod formiat turşusu, yəni Z formiat. Bu da cavab B variantı olacaq. 128-ci sualda sabit qalan Z olacaq oksigen. Z oksigen olacaq. Deməli, ən çox qalxan hidrogen olacaq, X hidrogen olacaq və Y isə karbon olacaq. Cavab olacaq B variantı. 129-a baxaq. X və Y maddələri mis(II) hidroksid ilə təyin olunur. X maye, Y isə qazdır. X maye dirsə, onda bu, e, deməli, e, Y qazdırsa, bu 100% qarışqa aldı hididir. Amma X maye dirsə, bax bunu təyin etmək olmaz, sirkət turşusun, amma maye edir. Qarışqa turşusu olacaq, cavab olacaq D variantı. 130-cu sual. Karbon zəncirinin uzunluğunun artması ilə doymuş bir əsaslı karbon turşularının turşuluq xassəsi azalır. Həll olması da azalır. Cavab olacaq E variantı. 131-ci sual. Karbon zəncirinin uzunluğunun artması ilə doymuş bir əsaslı karbon turşularının qaynama temperaturu və suda həll olması necə dəyişir? Uzunluğunun artması ilə karbon turşularının qaynama temperaturu artır. Suda həll olması isə azalacaq. Ça olacaq A variantı. 132-ci suala baxaq. Burda qarışıq turşunun üzərinə de misk hidroksid gələndə karbon qazı alınır. X karbon qazıdır. Burda isə natrium formiat alınır. Y olacaq CHCOO natrium. Burda isə nat burda da yenə eyni ilə Z olacaq HCO natrium. Burda nə deyir? Hansı birləşmələrdə karbon atomu sp hibrid vəziyyətindədir? Burada karbon qazı sp hibrid vəziyyətindədir. HCOOH sp2-dir. Yenə HCOON natrium yenə sp2-dir. Cavab olacaq yalnız X D variantı. 133 də eyni ilə əksidir. Burdan karbon qaz alınacaq. Bu SP-dir. Y ilə Z eyni məhdədə alınacaq. Tərkibində də SP2 hibrid vəziyyətində olan karbon atomu var. Cavab olacaq Y, Z, E variantı. 134. Əgər karbonların sayı eynidirsə Xlor atomlarının sayı artdıqca turşuluq artacaq. Yəni e, doğru e, hansı halda doğru münasibət bir ən böyük turşuluq xassəsi olacaq? 3-cüdə, sonra 2-cidə, sonra da 1-cidə. Yəni 3 2 1 A variantı. 135-ci sual. Praktiki çıxım 50% olarsa 23 qram qarışıq turşu almaq üçün neçə litr metan lazımdır? Qarışıq turşu almaq üçün deyillərsə, əgər artıq alınıbsa 23 50%-dir. Biz 100%-i tapacağıq. Eliyəcək 46. Deməli bizim qaşıqca turşumuz 46-dır. Və ə, bir metan ə, neçə litr metan lazımdır? CH4-dən oksidləşdiririk HCOH alırıq. Ə, deməli 46-ya x-dır. Elə 46-ya da 22.4. Elə cavab 22.4 eləyir D variantı. 136 hansı reaksiyalarda x maddəsi turşudur? Baxırıq. Baxırıq. C2H5OH spirtli və baxırıq ki, mürəkkəb efir əmələ gəlibsə, bu hissə turşu hissədir. Deməli X turşudur. CH3COOH asetat turşusudur. Bu turşudur. Sonra CH3COO natrium üstünə H2SO4 gələndə dəyişmə reaksiyası ilə natrium gəlir e, e, HSO4-i götürür. Hidrogen də gəlir natriumin yerinə alınır. CH3COOH bu da turşudur. Amma burada C2H5OH e, deməli mis(II) hidroksid oksidləşdirici xassə göstərir və burada alınır aldehid. Artıq turşu alınmır. Yəni 1 2 olacaqca B variantı. 137-ci sual hansı reaksiyalarda X maddəsi turşudur? E, baxırıq ki, e, burada e, NaOH gəliblər üzərinə Burda bu hissə çıxır, bu isə çıxır, alınır natrium 2 CO3, bir də CH4 hidrogendə gəlir CH3-ə birləşir. Burda turşu yoxdur, x turşu deyil. 2-ci HCO natrium üstə gəl H2SO4, burda dəyişmə reaksiyası ilə alınır qarışıq turşusu. Bu turşudur. Sonra CH3OH-un üzərinə nə gəliblər? E, mürəkkəb efir alınır. Mürəkkəb efir nədir? Turşularla spirtlərin birləşməsi və oradan su çıxır. Dördən də burada CH3COOH var. XCHCOOH də bu da turşudur. Cavab olacaq 2, 3 D variantı. 138-ci suala baxaq. Əgər yenə də karbon turşularının kütlələri eyni verilibsə, amma ayrılan hidrogenlər fərqlidirsə, həcmləri Onda həcmi böyük olanın kütləsi kiçik olacaq. Yəni həcmi çox olan nə qədər hidrogen çoxarlırsa, o qədər kütləsi azdır. Yəni M-i azdır daha doğrusu. Onda olacaq bu V1-in böyükdürsə olacaq HCOOH, V2 olacaq CH3COOH, bu olacaq C2H5COOH. Yəni ki, x-im olacaq ən kiçik M-li. Sonra y, sonra isə z c variantı. 139-cu suala baxaq. Bir əsaslı karbon turşusunun kalsium duzunun 63,2 qramında 16 qram. Biz əvvəlcə ümumi e, belə deyək, formulu yazaq. CnHm+1COO kalsium kalsium 2 e, dənə və bu oldu kalsium duzu. Və bunun 63.2 qramında 16 qram kalsium var. Mən bilirəm ki, 14n^45 * 2 + 40 qramında açıq yazıram, 40 qram kalsium var. Və bunu biz həll edək. 28n^90 + 45 40 da düzdür, bərabərdir. 16 63.2 vur 40 böl 16. Burdan 28n bərabərdir. Daha doğrusu üstə gəl 130 bərabərdir. Bununla bu getdi, burada qaldı 4. 632-ni 4-ə bölə. 158. 28n bərabərdir 158-dən 130 çıxanda 28, n də bərabərdir 2. Daha doğrusu 1. Deməli bizim ə ümumi formulumuz CH3COO Kalsiumdur və bu turşu da elə sirкә turşusudur. CH3COOH-dur. E variantı. 140-cı sualda da yenə eyni ilə 139-cu sual kimi ümumi formula çıxartdıq. CnHm+130-a 40 qram kalsium var. Deməli 26 qramma isə 8 qram. Burada n-i 0 tapdıq. Onda Ümumi formula CnH2n+1COOH kəsim değildi. n, -N, n 0dsa onda HCOO e, mötərizədə 2 kəsimdir. Yəni bu duz hansı turşudan əmələ gəlib? Qarışıq turşusundan. Cavab olacaq D variantı. 141-də e, baxırıq ki, reaksiyada bu spirtdir yazıb doğuran ki x-in doymuş bir atomlu spirt olduğuunu bilərək bu aldehid olacaq, bu isə turşu olacaq. Və y aldehiddirsə, aldehidin ümumi formulunu yazanda CnHn+1COH və burada 3 dənə hibridi var. Burada da 4n qədər hibrid var. Onda 4n-3-dür. Bu formula hesablayanda bərabərdir 7-yə. 4n bərabərdir 4-ə n də bərabərdir 1-ə. Deməli C -E CH3 COH formuludur. Əgər biz CnH2nO formulu ilə çıxartmaq istəyiriksə, onda bunun belə deyək, hibrid orbitallarının sayı 4-ə -1 olacaq. Çünki hamsı bir yerdədsə, bax fikir verin, bu karbon da bunun içindədirsə, sp3 hamsı sp3 olacaq. Bir dənə ə, deməli COOH var ki, içində o 3-dür. Yəni 4-dən bir dənə əskik. Onda 4n-dən bir dənə əskik olacaq. Onu da yenə də bərabər eləyəndə 7-yə 4n = 2n + 8, n də bərabərdir 2. Doğrudan da bax burada elə CH3COOH olacaq. Yəni mənim aldehidim olacaq. CH3COOH Onda turşum dolacaq CH3COOH və hidrogenin sayı burda 4 olacaq. Məndən də soruşulur ki, z-nin hidrogen atomlarının sayı. Amma karbon atomlarında hibrid orbitaların sayı z-əndir. Onda CH3COOH gəl burda hibrid orbitaların sayı eyni tapaq. Ndirsə bu 4 dənə hibridi var burada. Bunun da e, deməli 3 dənə hibridi var. Ümumilikdə 7 dənə hibridi var. Amma mən tapdım ki, hidrogenin sayı 4'dür. N 7-dirsə, onda 4-ü 4-ü necə tapa bilərik? N - 3 = 4 etmir. Onda mənim cavabım N - 3 olacaq. A variantı. 142-ci suala baxaq. Burda birinci hansı reaksiyalarda turşu alınır? Birincidə alınır. Bax bununla bu reaksiyaya girir. CH3COOH alınır. İkinci bunu ilə bu reaksiyaya girir. Karbon qazı su alınır. Katalitikdirsə katalitik yazır, yanma deyil. Alınacaq sirкә turşusu. Sirкә turşusu. Sonra bununla bu reaksiyaya girmir, ümumiyyətlə. Bununla bu reaksiyaya deməli girmir. Sonra bundan bu reaksiya katalitik alınacaq. CH3COOH 5-ci də. Sonra 6-cıda da bununla bu reaksiyaya girmir. Cavab olacaq 1 2 5 D variantı. 143-cü suala baxaq. Qarışqa turşusu HCOOH, qarışqa aldehididir HCHO. Və deyir ümumi olan nədir? Gümüş qızıl reaksiyası vermələri düzdür. Bunda da aldehid qrupu var. Bax bu hissə bunda da aldahid qrupu var. Bax bu hissə. Molekulunda pir avtələrin sayı ikisində də bir dənədir, ümumidir. Karbon atomlarının oksidləşmə dərəcəsi fərqlidir. Məsələn yazsaq ki, HCOOH bura x qoysaq, müsbət müsbət -2 -2 x bərabərdir müsbət 2 olacaq. Amma HCOH müsbət müsbət -2 x x bərabərdir 0 olacaq. Deməli fərqlidir. Aqreqat halları fərqlidir. Bu mayedir, bu isə qazdır. Deməli olacaq 1 2 B variantı. 144-cü suala baxaq. Formaldehid HCOH 4 atomu var. 4 atomu var. CH3COOH 8 atomu var. Onda mən bunu vururam, 4-lə 8-i ortaq gətirəndə olacaq 6 6-nı 4-ə vuranda 24, 3 3-ü 8-ə vuranda 24. 6x-a 3x-dır. Və yandıranda HCOOH + O2 alınır karbon qazı və su. Və burada 2, burada 1 və oksigen də 3 dənə düzdür burada. Ehtiyac yoxdur əmsallaşdırmağa. CH3COOH sirkət ursunun üstünə O2 gələndə alınır karbon qazı 2 mol, su 2 mol, 2 burada da 2 mol. Deməli buna 6x yazıram. 6x-i 1-ə vururam, eləyir 6x. Buna isə yazıram 3x. 3x-i 2-yə vururam, oksigenin ikisinə eləyir 6x. Və nisbətləri 6x-in 6x-a nisbəti eləyəcək 1b variantı. 145-ci sualda karbon monoksid alınırsa, bu qarışqa turşusudur. x. X qarışqa turşusu yazdım. Sonra əgər P2O5 bu an ə, belə deyək suuducudur, higroskopikdir. Bu sirke anhidridləməyə gəlirsə 2 mol sirke turşusu gəlir üzərinə. Deməli y sirke turşusudur. CH3COOH. Nə doğrudur? X və y homologdur. Düzdür. Eyni sinifdirlərsə karbonların sayı fərqli olanda homolog olur. X və y izomerdir. Səhvdir. X-ın molekulunda 1 pi, 5 sigma rabiti var. XHCC O O H. 1 P rabtə var, düzdür, 1 P rabtə var. Deməli, neçə sigma 5. 1 2 3 4 dənə sigma var. Deməli bu səhvdir. 5 dənə yazıb. Y nisbi molekulyar kütləsi 60-dır. Ümumiyyətlə 14m + 32-dirsə, 14-ü vururuq 2-yə, 32 gəlir, 60 eləyir. Deməli, deməli n2-yə uyğundur deyə elə hesabladıq. Bu da düzdür. Cavab olacaq 1 4 C variantı. 146-cı suala baxaq. Biz əvvəlcə bax bu məhlulun tərkibində nə qədər natrium OH var, onu tapacağıq. <coughs> 0.2 litr, 0.2 molar bir-birinə vururam, mol tapıram, 0.04. Bu mənim olacaq natrium OH-ımın molu. Və onu qrama da çevirə bilərəm, belə çevirməyə də bilərəm, fərqi yoxdur. E, belə deyə reaksiya yazaq: CNH2NH2 + 1COOH + natrium OH Və mənə bu hissə lazımdır. Başqa hissə yazmağa ehtiyac yoxdur. 1. Tam, tam 184 qrama, 0. tam 104 mol, 1 mola 14n üstə 46. Və burdan tapırıq 14n üstə 46 bərabərdir 46, 14n bərabərdir 0. n də bərabərdir ilə 0. Deməli mənim belə deyək turşum olacaq HCOOH A variantı. 147-də də yenə eyni ilə burda mol tapıram 0.1 0.4 bərabər 0.4 natrium OH. Və ümum, belə deyək reaksiyanı yazaq. Yazdıq. Burda 2.4-də 0.4 də 14-nin üstə gəl 46-ya isə 1 moldur. 14n/46 = 60. 14n = 14. n də bərabərdir 1. Onda ümumi formul CH3COOH-dur. E variantı. 148-ci suala baxaq. Toymuş bir atomlu spirt CN H2n+1OH. Yəni ümumi formul 14n/18. Doymuş bir asatlı karbon turşusu CnH2nO2, yəni 14n + 32. Mən bunları EM-ləri bərabərdir. Mən EM-lərin bərabərləşdirmək üçün bura 14 atsam 32 eləyəcək. Onda, yəni bura CH2 qrupu əlavə eləyirəm. Yəni belə deyək, doymuş bir atomlu spirtin karbonun sayı 1 artıq olsa, EM-ləri bərabər olur deməkdir. İndi baxaq burada. Hidrogenlərin sayı buradan neçədən olacaq? E, 2n 2n üstəgəl 2 üstəgəl 2 eləyəcək 2n + 4. Bu mənim oldu spirtimin hidrogeninin sayı. Burda isə hidrogenin sayı elə eləyəcək 2n 2n. Bax bu 2n-dir. İndi mən bunu 2n + 4, yəni m ilə ifadə etsəm, bunu 2n-ə gətirmək üçün necə əməliyyat edəm? 4 çıxmalıyam. Olacaq 2n. Deməli m - 4 olmalıdı. D variantı. 149-cu suala baxaq. Eyni ilədir, sadəcə belə deyə yer dəyişiyidir. CNH2O2, yəni MR-i olacaq 14N + 32. Bu olacaq 14N + 18. Buna CH2 əlavə edirik, yəni 14 əlavə edirik. Onda bu CNH2O2-dirsə, bu CNH2O üstəgəl 1 OH bir də də CH-kisi var. İndir hidrogenin sayı burada 2-dir. Burada isə 2m + 4-dür. Mən bunu, mən bunu x-i 2n-dən ifadə etsəm, yəni bunu b-dir, 2m + 4-ə gətirmək üçün üstünə 4 gəlməlim. Yəni b + 4, D variantı. 150-ci suala baxaq. 0.2-yə 9.6-dır. 1 mola x, x = 48. 48-i 12-yə böləndə eləyir 4 karbon. 0.2-ya 9.6 oksigenidir. 1 mola X. Bu da eləyir 48, amma 48-i 16-ya bölürük. Eləyir 3 oksigen. Onda 4 karbonu var. 1 2 3 4 5. 4 karbonu var. 1 2 3 4 də karbonu var və 3 dənə oksigeni var. Cavab olacaq D variantı. 151-ci sualda deyir ki, kütləsi 30-dur. Yazıram 30. Nümunədə atomlar ümumi sayı 4-dür. Amma mən bilirəm ki, CNH2O2-də ümmi atom sayı 3n+2-dir. Onda 14n+32 olacaq 3n+2. Burdan da n-i tapıram ki, 2-yə bərabərdir. Onda CH3COO-H birləşməsidir. Burda nə deyir? Turşu molekulunda protonların sayı. Elə protonların sayı ümumi formuldan da çıxarda bilərik. 6n + 2n + 8 * 216. Eləyəcək 8n + 16. O da bərabərdir 8 * 216 + 16 eləyir 32. Cavab B variantı. Belə də hesablamaq olar. Bu 6, bu 3, bu 6, bu 8, bu 8, bu da 1. Bu da 32 eləyir.